Ölkənin hər yerində olduğu kimi Göyçay rayonunda yerləşən müxtəlif müəssisə, idarə və təşkilatlarda Zəfər gününə həsr olunmuş tədbirlər keçirilib. Vətən müharibəsi şəhidlərinin ailələrinə baş çəkilib. Keçirilən tədbirlər zamanı ümummilli lider Heydər Əliyevin abidəsi və Şəhidlər Xiyabanı ziyarət olunub. Daha sonra bütün idarə müəssisələrdə tədbirlər keçirilib. Konsert proqramları təşkil olunub. Zəfər yürüyüşü təşkil olunub. Çıxışlarda bildirilib ki, 2020-ci il sentyabrın 27-sindən başlayan və Prezident Ali Başkomandan cənab İlham Əliyevin rəhbərliyi ilə qısa vaxtda qələbə ilə başa çatan Vətən müharibəsinin tarixi əhəmiyyətindən danışılıb. Vurğulanıb ki, qədim mədəniyyət mərkəzi olan Şuşa şəhərinin və onun işğaldan azad edilməsinin tarixi əhəmiyyəti baxımından xalqımız bu qədim şəhərin azad olunduğu günü 8 noyabr Zəfər gününü təntənə ilə qeyd edir. Bu arabanı 2017-ci ildən demək olar ki, başlamışam. 8 il ərzində ərsəyə gətirmişəm. Milli ornamentlərlə çalışmışam ki, eləyəm. Heç bir dünya modelinin təkrarı deyil. İlk yerli və millidir. Millətimiz üçün xeyirli olsun. Bunu toyda, bayramda, gəlin gətirlərdə, millətimizin xeyirli günlərində millətimizin xidmətinə təqdim eləmişik. İnşallah ki, bu günlərimiz Zəfər bayramı, Nar bayramı üst-üstə düşüb. Göyçay xalqı üçün də, bizim üçün də, bütün Azərbaycan üçün, bütün Türk dünyası üçün fərəhli bir günümüzdür. Cəmilə Nəsir qızı Aqil Əsədov, Həcər Həsənova bugün informasiya proqramı üçün.